heyvan verilir, bəzilərinə salon açmaq üçün avadanlıq almağa kredit pul verilir. Yaxşı, bu dərzi işləmir. Qapını bağlamışıq. Bu dəlli işləmir. Bu yardım göstərdiyimiz özəl fermer təsərrüfatlarının nümayəndələri də alıblar krediti, torpağa səpiblər bu biçini, məhsul gözləyirlər. Nə yeməlidirlər bunlar? Torpaq yeməlidirlər. Gelib torpağı ekşəliyib, həmin o cücərtini tapıb, qabaqlarını qoyub, üyütməlidirlər. Bu nə məntiqdir, bu nə yanaşmadır, bu nə hesab başından eləmək taktikasıdır, bu nə olan məsələdir. Axı biz bu hökumətin bu siyasətinə etiraz edirik, bu siyasətin dəyişməsini tələb edirik, bu bizim müxalifət kimi haqqımızdır. Və yeri gəlmişkən, Prezident Əliyev özü də deyib ki, mənim məlumatları səhv verirlər, yanlış verirlər, ictimaiyyət nəzarəti təşkil edin. Yaxşı, müxalifətdən yaxşı ictimaiyyət nəzarəti kim təşkil edə bilər?